Bu çəkilişimizdə cənab prezidentimizə ünvanlanır. Mən Nuriyev Coşkun Elbasoğlu, Çəllər rayonu Əlövsət Quliyev 13 adı yaşayıram hal-hazırda. Ağır vərəm xəstəsiyəm və sosial durumum da çox çətindir. Heç bir yerdən pensiya almıram, heç bir yerdə evdə işləyənim yoxdur. Pensiyanı da almaq üçün ölkəmizdə yəqin ki, bilirlər, bu sosial yardım üçün 1000 manat, 1500 manat verilməlidir. Bu, yəni kömək məqsədi ilə bu videonu qoyuram. Təbii ki, indi görək kömək olunmayacaq, çox güman ki. Mən bir şikayət elədim bu işıqla bağlı. 158 manat mənim borcum var. Ayın 25-inəcən 100 manatını ödəməsəm, işıqım kəsiləcək. Heç qazım da yoxdur. Evimdə bir otağım hazırdır, orada yaşayıram. Və polis əməkdaşları gəldilər ki, rəis səni çağırır. Güyam, hörmətli başçımız sevindiyi müəllimin qəbuluna düşəcəm. Dəfələrlə belə alladıblar, bir dəfə aparıblar Şorsulu qəsəbəsində yerləşən ruhu dispanserə qoyublar məni, bir dəfə aparıblar Məştəqa qəsəbəsində yerləşən ruhu dispanserə yerləşdiriblər məni və qeyri-qanun, heç bir komissiya olunmadan, heç bir komissiyanın iştirakı olmadan məni yerləşdiriblər olaraq qeyri-qanunu. Bu bizim təzə rəisimizin, Cəbrail müəllimin yəqin göstərişi ilə ki, Polis serjantları və əməliyyat qrupu gəlmişdi 2 dəfə. Əməliyyat qrupunda baş əməliyyat müvəkkili mənə dedi ki, rəisin xəbəri olmayıb. Bu necə olur rəisin xəbəri olmur ki, bu mənə aparırlar, bir zarafat deyil, ağır vərəm xəstəsi, BK1 plus mikrofona mənə aparırlar, qoyurlar. Şorsulu qəsəbəsində, Şorsulu qəsəbəsində yerləşən ruhi dispanserə bunun heç kimin xəbəri olmur. Və məcburi Məştəqa qəsəbəsində yerləşən ruhi dispanserə məni buradan yönləndirirlər, aparırlar ki, ora yerləşir, ora qəbul eləmiş ki, bu buranın xəstəsi deyil, polis bunu neynir? Düzdür, burada polis deyir ki, mən prezident iqamətgahının qarşısına gedmişəm, insan çarəsiz qalanda bu qırağdan düzgün görsənməyən hərəkətlər eləyir. Amma ki, bu başqa çarəmiz yoxdur, oğurluq mu eləyək, neynir? Buradan sizə səslənirəm, cənab prezident, hörmətli Mehriban xanım, bu, bizim rayona bu icra göndərəndə, polis rəisi göndərəndə, cənab prezident, mənim bugünkü gündə heç bir şəxsdən qorxacağım yoxdur. Nə səbəbdən qorxacağım yoxdur? Qorxan insan nəsə itirəcəqə olan bir insandır. Bugünkü gündə ayın 25-i nəcə mən 100 manatı verənməsəm, mənim işığım kəsiləcək və qazım da yoxdur. Odun peçidə qoysam, odun doğrayacaq adamım yoxdur. Bugünkü gündə mən belə ölürəmsə, bu fərq eləməzə soyuqda öldün, evində öldün və yaxud türmədə öldün və yaxud dəlixanada öldün. Bu, cənab prezident, bu icra başçımız gözəl bir insandır, sevindiyim müəllim, sağ olsun, buradan təşəkkürümü bildirirəm. Bu, polis rəisimiz, bu adam qanun zad bilmir də, bəs siz dəfələrlə cənab prezident, televizorda da demişsiniz, çıxışınızda da demişsiniz ki, ölkədə toxunulmaz şəxs yoxdur. Bu necə, bu toxunulmaz şəxs daxı? Bu, öz bildiqin, istədiqin, öz başına, özün ürəyin nə istəyir, onu eləyir. Bu, indi gəlmişəm, mən evdən qırağa çıxmıram, yalandan mən alladılar, başçının qəbuluna aparırıq səni. Yalan deyirlər, yenə yalan deyirlər. Yenə buradan təkrar edirəm. Maddi cəhətdən çox çətinlik çəkirəm. Yenə təkrar edirəm. 1-2 günə, 3 günə yenə prezident iqamətgahının qarşısına gələcəm. Bunu iqamətgahın qarşısında mühafizə xidməti bunu gizlədir. Kameraya düşsəm də qapıda birinci post. Da, yəqin gizlədilir də bu içəriyə dapros olunur. Amma cənab prezident, bundan təbii ki, sizin xəbəriniz ola bilməz. Amma buna qarşı bir tədbir görən yoxdur. Sosial almıram, pensiya almıram, ağır vərəm xəstəsiyəm. Bu, nə vaxtacam belə? Xahiş edirəm sizdən bir köməklik göstərəsiniz, bir göstəriş verəsiniz. Bu, yalandan bizdə bu plasmas deyilən qəsəbədə bu binalar var. Bir dəfə gəlirlər binanın. Birinə qapı qoyulurlar, ikisinə qoymurlar. Nəyə qoyulmur bu qapı? O qapıların pulları büdcədən, dövlət büdcəsindən ayrılıb. Yiyirlər. Bir gün binanın qabağını işqaturum vururlar, suvağım vururlar, birinin rəngim vururlar, pullar yiyilir. 5 mərtəbəli binadır. Birinci mərtəbədən neçənci mərtəbəyəcə lay düzülməlidirsə, birinci mərtəbəyə düzülür, qalanla düzülmür. Nə pulu yiyilir? Bunlara bir son qoyulsun. Sizdən artıq da sizə xahiş edirəm.